Bloger Mehman Qələndərovun bir saylı Bakı İstintaq Təcridxanasında müəmmalı şəkildə ölümündən 2 il keçir. Aprelin 29-da bir qrup hüquq müdafiəsi, jurnalist, bloger və ictimai fəal onun məzarını ziyarət edib. Çıxışlarda blogerin ölümü ilə bağlı cinayət işinin bərpa edilməsi və hərtərəfli istintaq aparılması tələb edilib. Qələndərov 2017-ci il fevralın 7-sində narkotik maddələrin qanunsuz dövriyyəsi ittihamı ilə həbs edilib. O, həbs edildiyi gün öz Facebook səhifəsində belə yazıb: "Hamımız qiyas kimi olaq, qul olmayaq." Rəsmi versiyaya görə Qələndərov istintaq təcridxanasında intihar edərək dünyasını dəyişib. Sonradan cinayət işinə xitam verilib. Bugün keçirilən anım mərasimində hüquq müdafiəçisi Oqtay Gülaliyev bildirib ki, istintaqın obyektivliyi şübhə altındadır. Mehman Qələndərovun ölümü ilə bağlı heç bir ədalətli araşdırma aparılmadı, heç bir istintaq hərəkəti aparılmadı, heç bir dəlil-sübut toplanmadı. Yalnız bütün məsələlər çox tələsik şəkildə ört-basdır edildi və Mehman Qələndərovun intihar etməsi ilə bağlı deməli versiyanın üzərində dayandılar. Çox təəssüflər olsun ki, bizim təqdim etdiyimiz digər sübutların heç biri araşdırılmadı. Sonrakı mərhələdə biz Mehman Qələndərovla bağlı hesabat hazırlayıb yaydıq. Onu müxtəlif dillərə çap etdik, bütün dünyaya yaydıq. Və çox yaxşı ki, həmin vaxtı Amerika Dövlət Departamenti Mehman Qələndərovun işinin araşdırılması, Avropa Birliyi, Amnesty International, Freedom House və digər Human Rights Watch təşkilatı Mehman Qələndərov cinayətinin araşdırılması ilə bağlı həyəcan təbili çaldı, hakimiyyətdən tələblərini bildirdi. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev təəssüflə deyib ki, neçə illərdir mediaya aid bayramları söz azadlığı uğrunda həyatını itirmiş jurnalistlərin məzarları başında keçirirlər. Əslində, bir gün başqa bir cəmiyyətdir. Və bu çox vacibdir ki, qorxu hissi gedir. İnsanlar ayılır. Və burada çəkicə jurnalistikanın təsiri deyil. Bu cəmiyyətin özünün demək olar ki, bugün fəallığı və cəmiyyət özü bugün böyük bir informasiya istehsalçına çevrilir. Böyük bir informasiya mübadiləsinə çevrilir. Böyük bir məkan yaranır. Bu məkan getdikcə genişlənir, güclənir, təsirini göstərir və biz görürük ki, bugün hakimiyyət necə reaksiya var verir və biz görürük necə bugün sosial şəbəkələrdə, informasiya məkanında formalaşmış fikirlər və s. necə insanları bugün mübarizəyə çıxarır. Bayram Məmmədov bugün 30 sutkalıq inzibati həbsdən azadlığa çıxıb və Mehman Qələndərovun anım mərasimində iştirak edib. Qiyas İbrahimov hesab edir ki, Mehman Qələndərovun onları müdafiə etdikdən sonra həbsi siyasi qətildir. Artıq bizə dəstək verdikdən sonra həbs olunması onun öldürülməsidir, onun qətlə edilməsidir, onun hakimiyyət tərəfindən cinayətə qurban edilməsidir. Onun artıq həbsxana divarları arxasında öldürülməsi yox. Haqsız yerə həbs olunması onun artıq hakimiyyət tərəfindən qətlə edilməsidir. Yəni, bəzi insanlar fikirləşə bilər ki, çox adam həbs olunur, niyə hamı intihar eləmir, əgər intihar elədiyini daha çox inananlar varsa. Bilirsiniz necədir, biz yəni insanlar Darwinist cəhətdən yanaşmamalıyıq. Yəni, bir insan intihar edirsə, o nə vaxt olur ki, intihar edir? İnsan özünü gərəksiz hesab eləyəndə intihar edir. Hakimiyyəti biz qınıyaq öz yerində. Bu siyasi rejim qətillərə səbəb olur, cinayətlər törədir. Biz bunu bilirik. Biz bunu bilirik və bu onsuz da belədir. Və bunu bir kəlmə deyəndə artıq ən sadə insanlar da agah olur ki, sistem, rejim cinayətkardır. Tapdıq Fəradoğlu, Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.